Hayam şey, hoş gördük, yine hoş Hoş gördük. gördük. Ay hayam şey, bu nedir? Bu ne hakkı saftır? Niye böyle senin çöreğini yiyen sahabeler nahalaf çıxır? Ay hayam şey. Bu sosyal şəbəkələrdə bəzi saytlar yazır ki, hayam kişiyə qarşı sui-qəsd planı hazırlanıb, amma çox şükür ki, baş tutmayıb. Xahiş edirəm, o barədə bir iki məlumat verərdiniz, görək bu nə ilə bağlıdır? Nətər olub bu sui-qəsd planı? Hem senin ofiste oturmuştu. Ofiste oturmuştu. Bir teze özlü gelmişti. Nereden gelmiştin teze? İran'a gitmiştim. İran'da danışacağım da. Orada benim başımın oynasınlar. Böyle İran'a geldim oturdum ofiste. Sen öyle yorunluğum şey canım için. Da bak yorunluk var yorunluk var. Öyle teze oturmuştum. Çatırdım telefonu getirdi. Dedi ki, Katibe. Saz zey var. Açtım ki, lagunda Rafiq'dir. Vertolet sürenin. Vertolet, helikopter sürenin diye. Dedi ki, gel bağma. Bir lokma kısmet kesek. Geçek noktu, sos pişmiş. Dedi ben de geldim, evet, gördüm ki öyle her şey hazırdı. Neyse bunun mimikasından biraz bir zor oldum. Bu kadavaşık Padavaşık yemeğe getirildi. Gördüm ki bunun neyse eləsi. Tam burada şüphelendim. Neyse yemeği zaten koydu. Öyle istedim lokmanı batırım. Gördüm ki o bir nokta balaca balacadı. Bir tanesi hardasa taşlı fındık boydu. Bu neyse parmağımla bile bastım ki içinde kara neyse yumru şeydi. Partlayıcı madde. Hala bilmirəm ama böyle böyle eylədim. Gördüm ki, bu dedim ya, bu nədir? Lagun diye dedim, lagun tarafı da. Dedi, heç bir şey. Hele dəyində laf tücvaniye kesildi. Sən ol onu naxadı başa düşdün. Demə, zaten nədir? Zadimiz kim ya o partiyanda yani askoza yoktu de zehirdi. Dedim ya evini yıksın Rafik. Rafik dedim buna hakkı saftı. Dedi bir saftı eylemişim ama beni molla edemem mecbur edildi. Oy Allah evini yıksın molla edemem. Dedi zat 35 manat pul boyunu oldu. 35 manatın müqabilində sağa suiqəst planı. Suiqəst planı hazırladı. Onda deyir, 15 manatını verdi, dedi 20 manatını da hissə hissə verəcək. Fikir verir, fikir verir. Dedim, nə səbəbə? Dedi ki, o mənim çörəyimi kəsir. Deyirəm ki, niyə? Deyir ki, mənim yanıma duazad yazdıranlar gəlir, o qaytarı gelir ki, boş şeydir. Cəmaat bu dəqiqə Marsa çıxırıq, 21-ci əsrdir. Dua muanədir. Deyir ona göre de... Deməli, səni aradan götürmək istəyirəm o ləhrimə. Məni aradan götürmək istəyirəm. Fikir verir. Bütün mənim o zadlarım yoxdur, obyektlərim zadlar. Bunlar da buna qalır. Buna da bir dənə qaraj boşdur. Əlavə, 35 maddən əlavə. Bir dənə qaraj boyunurum. Güya sənin elə ki, öyrəndən sonra sənin qaraj yeni bir... Onu eləmin ki, güya özəlləşdirici onun adına. Fikir verir. Tamahdır de. Deyirəm, yeç oğlansın. Rafiqə öz deyirsən. Öz ağırlığında çörək demirəm. Duz yemsən mənim hesabım. Çörəyin hesabını bilmirəm. Adam yedi çörək əxliyə. Rafiq nə deyir? O sözü Rafiq da yalvar yapışır ki, üzr istəyirəm. Bağışda, nə bilim, da məni məcbur elədi. O şimdi deyir də, əlacım olmadı. Kör kamil xəbər var bu işdən. Elə biri Çorçamı şeylədi, bildi. Ən sizə o bildi. Çorçamı dedi ki, xayyəm, nəyəsə gecə yuxumu qarışdırmışım, özümü gözdə. Onun da sözü yadıma düşdü, ona görə də... Ətə mürpəşir, danışırsan ətə mürpəşir. Onun da Çorçamı sağ olsun, halaldır. Haqqı halaldır ona. Ona çox hörmət eləmişim, o hörmət ona 10 qat halaldır. Elə birinci... Umam məlumat verdi, dedi özümü gözlə, yuxumu qarışdırmışam, ehtiyatlı ol. Elə onda sözü yadıma çıxdı, lap şübhələdim. İndi bax, Molla Əhlamanla sən getdin, nəsə söhbət elədin bu haqda ki, bu nə bir avırsıraq tutamırsan, demirsən Allah uzaq eləsin, ölərəm.
Lagundiya dediğini, Lagunda Rafika dediğini Mada dedi. Elan. Dedi ki, mənim çörəyimi kəsin. Deyirəm, mənim çörəyimi kəsin. Sağ lazımdır, nə qədər pul lazımdır verib, köməkli lazımdır eləyim. Da yan cəmaatı aldatmadan ha bu. Qəşəş hə aldatmadan nə olubdu? Belə qəşəş də bir iş yeri verim. Bax əlin cibində belə süd göründə. Hə o da dedi vallahi iş mən bilsəyim ki sən mənə belə şeylər təlif edirsən. Təlif edirsən. Heç mən bu işi görməzdim. Hə. Xeyrəm ki bilsən etibarsız insanlar var bu həyatda. İraq yaxşılardan. Yəni çörəyə düzün üstəyik. Ay İraq düzün üstə. Olamaz, o qədərdir ki. Bir elə baxsa, o, özü də o vaxt onun, sənin o vertolyotun birini o ehtiyatsızlıqdan salmışdı dənizə. Hə. Heç gördün sən onu orada danlamadın. Heç kəlmə də demədim. Heç elə bildim ki, heç elə şey olmuyor işte. Tərzən 35 manat nə puldur ki? Xəyəm ki, Rafiq, Lagunda Rafiqə sən aylıq nə qədər pul verirsin təxminən? Ona şey deyirəm, onun aylıq maaşı 800 manatdır. Elə bil, gündəlikdə papros turudur. Birdən deyir ki, məsəl üçün, toy var, ora getməliyəm. Yəni, tədbir var, ora getməliyəm. Yəni, əyni, başı, belə nətər lazımdır. Birdən də qəşək maşın almışam, 400. Onunla da fırlanır. Xəyəm ki, çox dostlarıma mesaj yazırlar. Xaiş edirlər ki, və Elşən bəy, xaiş edirlər bu, xəyəm kişidən bir ümumiyyət bir soruş gör. Bunun bu ümumi neçə milyondur, neçə milyarddır bunun büdcəsi. O barədə bir məlumat versin. Valla müəssisələrimi hesablasan, müəssisələrimi... Obyektlərdə, yəni bütün vardatı, yəni. Bütün təyyarələrimdir, helikopterlərimdir. Məsəl üçün, o qarzad yağanda, yəni maşınla gəzməyə getmirəm. Də T-90 tankım var. Hı-hı. Onunla gedirəm ki, batmasın. Hə. Hə, heç əldə buxsa qatsa da eləməsin. Onları hesablayanda 3 milyarda yaxındır. 3 milyarda yaxın? Hə. Bax, elə bir nağdı, bax, bu dəqiqə cibində nə qədərdir, məsələn? Cibimdə görürəm. 3 manat. 3 manat cibində. 3 manat cibində. Eləmi? Özün az qorsan da pulu cibində. Xeyr. Mənə lazımdır. Mənə pul cibində hər zaman keçdi. Bir də bir söz eşitdim. Bilmirəm, bəlkə də yalan sözdür. Mən biraz belə şeyə inanmıram. Ya fantastiyadır. Dedilər ki, oraya sən bu xarici dövlətlərin birində Ayovuna gedəndə ağa ilə qarşı-qarşıya gəlmişsən. O kişi ayıya, ayı sağa təslim olub. Hə, ayı təslim. O haraydı, hansı dövlət olub da oraq, həyəm kişi? Dövlət deyəndə Rusiyada, şimalda. Orada ağaylar yaşayır. Ay, ağay, moruş. Həyəm kişi, orada soyuq güclüdür də. Güclüdür, pastanədə küləy var. Eləmi? Hə, orada yazı gedirsən, o buzlar ki, ərir, su ilə gedirik, ləzzət edir. Görürsən, aylardır, suitilərdir, morucudur, çıxır üstündə. Görürsün ki, belə, o, sanki özün günə verir. Xəyəm ki, Lil çayı həmən o yerə yaxındır. Nil çayı, Nil çayı Afrikadır. Elə, ora şey çaydı, nə çaydı, o çayın adı? Nil çayı. Rusiyada bir Amazonka. Amazonka. Amazonka Amerikadadır. Və o Rusiyada gedən o böyük çay hansıdır, xəyəm ki, Rusiyadakı olan çay? Rusiyada 100-dən çox çay var. Ən böyük çay hansıdır, bax, Rusiyada? Rusiyada Volqadır, Dünay çayıdır, nə bilim, var da. Bə, Azərbaycanda ən böyük çay hansıdır? Ən böyük çay çempion. Çempion nə, xəyəm ki? Çempiondur, nə, işməyir. Yox, çay deyirəm, xəyəm ki, işməyə çay demirəm. Dəyən məndən biraz zarafada yozursan. O, üzr eləsən, eləsən. Rusiyada demirsən, ən böyük çay nəsə? Hə, mən elə də deyəm, ən böyük. İşməyə çay deyirsən. İşməyə çay deyirsən. Yox, yox, xəyəm ki. O, zaddır, Kürdür. Kürt çayı. Hə, ikinci nə bizim evimin bölümündəki. Yox, xəyəm ki, bax, Kürt çayının başlanıcığı haradır, qutaracağı haradır? Qutaracağı Xəzər dənizidir, Türkür, başlanıcığı da Gürcistan. Gürcistanda başlayır. Kürt çayının zanında sənin nəsə Lökkan, Gəmin zanın var, xəyəm ki? Var, bir batdı da, nə? O, Bərdə ərazisində, bildim. A, bu, Kürün meşəsi yoxdur. Bildim, bu adını tapsam deyəcəm, kəndin də adı. Qılışlı. Qılışlı kəndi, motor qılışçısında, hə. Orada şəkilini çək göndərmişdə ki, xəyəm kişini gəlmiş. Onun prosesi uşaqlar dedi ki, yəni bazar günüydü, dedilər ki, balıq tutmaq istəyir. Mən dedim, xoddun çıxın. Özlə o gəmi içdim, Kör Kamilin səhlənkarı nəticəsində. Hə, yalandan dedi ki, mənim pravam var, nə bilim, nəyim var. Hə.
Onda demek ben anladım. Şimdi xeyrim, dediler ki, sən özünə yeni bir mühafizəçi təşkil eləmsən, ucardan, bədbax Rasimi. Sən niyə belə pis çıxmasın? Mən biri deyirsən ki, gəmi sürənim Kör Kamildir, nə bilim, vertolet sürənim Lagonda Rafiqdir, can güdənim bədbax Rasimdir. Bunlara bu ləqəbi, təxəllüsü sən versin. Yox, yoxsa... Elə dilər ki, əl tuturam da onları. Sağlam adam olsalar, deyərim gedin pulunuzu qazan. Elə mi? Bənə, elə dilər. Allah ürəyinə görə versin, ay xəyəm ki. Deyə, topa zabildi. Hə, topa zabildi. Onda, nə deyim, o yarmarka yoxdur. Hə, oran müdür qoymuşam. Ki, dolansın. Çünki o... Özdə laf pis topaldı, laf pis topaldı. Başa düşdüm. Hə, gücün yeriyiz. Burası da oturur, nəyəsə, köməkçilər zəddar da var, deyək. Heç nə xəyəm, Şibayla buradan bu ekran vasitəsindən indi səni izləyicilərin, tamaşıraçılarına bir ürək sözünü deyək ki, yəni narahat olmasınlar da, səbirsizliklə. Yox, narahat olmayın. Suiqəst baş tutmadı, sağ-salamatan gördüyümüz kimi narahat olmayın. Yəni, Kör Kamilin sayəsində. Çünki o bana dəyəndə biraz şübhəm daha artdı. Elə mən də sevindim. Şübhələmişdim. Onun sözü yadıma düşdü, heç yadıma düşmürdü. Mənim ağlıma gəlməzdi axı. Məsələn, Lagunda Rafiq Əhrimanın axmaq sözü ilə... Molla Əhrimanı. Molla Əhrimanı. Molla Əhrimanın axmaq sözü ilə bana suiqəst düzəl hazırlara. Heç nə xəyəm kişi, Allah köməyin olsun, sağ ol, sağ ol. Allah üstündə yar olsun. Sağ ol, sağ ol. Çox sağ ol, var ol. Sağ ol, sağ ol.